Gördüyünüz Ariston markalı paltar barabanı dağılıb. Səsi görürsünüz. Bu da paçenikin sarı suyudur. Çox adamlar mənə sual verir ki, ay usta, paltar yağımız yuyanda, paltar yuyanda sarı ləkələr olur. O nədir? Baxın, baraban paçeniki dağılır. Belə sarı su içəri axır, bir də çöl axır. Bu sarı su paltar yağımıza dəyir yuyanda sarı ləkələr verir. Bu ondandır. Barabanımız yığılmalı, düzəlməlidir. Qayıdaq bir də məsələyə. Gördüyünüz kimi bunu şurup bolt qayka ilə belə devirlə yığıblar. Bu 1800-cü ilin devridir. Artıq 2025 yığım qaydası yalnız mənim servisimdə kəsilir buradan. Öz materialı ilə tikilir. Şurup bolt qayka, kley ehtiyac olmur. Kim elə səliqəli 2025 model Rəşad stil istəsə, zəng eləyə bilər, yığa bilərik. Bu stil getdi. Bu amma Rəşad stilidir. Bu stil indi yavaş-yavaş Bakıda yəqin yayılacaq.